Mən Amrət Çəfərov. Deməli, 27 aprel tarixində Azərbaycanların 1-ci Moskva forumu keçirildi və bu forumda Rusiya-Azərbaycanlar ittifaqı təsis olundu. Mən də bir beynəlxalq münasibətlər ixtisası tələbəsi olaraq bu məsələ ilə bağlı öz fikirlərimi bölüşmək istəyirəm. Demək, Azərbaycanın Qarşıda qurulan diaspor təşkilatlarının bu günə qədər bir ümumi problemi olub. Bu problem ondan ibarətdir ki, bu qurulan diaspor təşkilatları ə, əksəriyyəti məhz ə, Azərbaycandan, yəni Azərbaycanın mərkəzi hökumətindən edilən yardımlar sayəsində ayaqda qaldılar. Buna görə də onların böyük bir qismi uğur qazana bilməydilər. Bir diaspor təşkilatı o vaxt uğur qazanar ki, o hansısa hökumətdən, hansısa dövlət qurumlarından gələn yardımları yox, məs öz üzvləri tərəfindən toplanan vəsaitlər hesabına ayaqda qala. Buna görə də mən çox arzu edərəm ki, Rusiya Azərbaycanlıları ittifaqı elə bir təşkilat olsun ki, elə bir diaspor təşkilatı olsun ki, o öz məs öz gücü sayəsində ayaqda qalsın, öz üzvlərinin e, yardımları ilə ayaqda qalsın və e, nə Rusiyadan, nə Azərbaycandan, hökumətdən gələn yardımlara arxalanmasın. E, bu aspektdən Rusiya Azərbaycanlıları e, İttifaqı çox yaxşı bir başlanğıc edilib. Mən də Rusiya-Azərbaycanlar İttifaqının idarə heyətinə, prezidentinə, onun bütün təşkilatlarına uğurlar arzulayıram. Ümid edirəm ki, Azərbaycan həqiqətlərini dünyada və Rusiyada çatdıran çox faydalı bir təşkilat olar.